qızlar, kanalıma xoş gəlmisiniz. Mənim adım Xatirədir. Bugün sizin üçün makiyaj videosu hazırlayacağım. Ümid edirəm ki, makiyajım uğurlu alınır. Mən bu videonu utanmaram, yayınlayacağam. Dodaq balmından istifadə edirəm. Orta nəmləndirməyə malik. Azca biraz rəng verir dodaqlara. Yəni, normal bəyəndiyim bir məhsuldur. Sonra üzümü nəmləndirəcəm bu kremlə. Bu İsrail kosmetikasına məxsus, yəni brendinə məxsus bir məhsuldur. Woman House səhifəsindən əldə etmişəm. Təbii ki, göz altlarınızı nəmləndirməliyik, çünki ümumiyyətlə dərimizin ən həssas yeri göz altlarımızdır, yəni üzümüzdəki dərinin ən həssas yeri göz altlarıdır. Mən hətta bəzən olur ki, üzümü nəmləndirmirəm, vaxtım olmur, amma gözümün altını mütləq nəmləndirirəm. Bu məndə olan krem, Ziyaza, oxuya bilmirəm, nəsə belə bir markadır, Polşa markasıdır, keçi südlü. Tərkibli bir kremdir. Nəmləndirmə effekti yaradır göz altlarında və nəmləndirmə effekti yaradır və mimik qırışların qarşısını alır deyə yazılıb. Üzümü nəmləndirdim, göz altlarımı və dodaqlarımı nəmləndirmişəm. Keçirəm makiyaja. Makiyajda tonal krem olaraq mən NYX-in Total Control tonal kremini istifadə edəcəm. Bu tonal kremi çox bəyənirəm, çox həddindən artıq. Ona görə də bunu istifadə etmək istəyirəm bugün makiyajımda. Ümumiyyətlə, son vaxtlar makiyajımda NYX-in Total Control-unu istifadə edirəm. Bu tonal krem çox maye halındadır, mütləq qarışdırmalısınız. Qarışdırmadığınız təqdirdə belə bil ki, siz bunu aplikatorundan götürüb belə süzəndə qarışdırmamışsınızsa yağ, su kimi çıxır tonal krem. Daha doğrusu elə bil ki, birinci yağ gəlir, sonra tonal krem, məsələn belə bir şey. Düzdür, tərkibi sulu olsa da bu tonal krem dəfələrlə qeyd eləmişəm, quru üzlər üçün deyil, yağlı və qarışıq dərisi olan xanımlar üçün daha gözəldir. Amma ki, mən çox bəyəndiyimə görə istifadə edirəm, bolca nəmləndirirəm üzümü, ona görə çox danışıram, mən nə sevməm ya. Bunu nə ilə istifadə edəcəm? Bunu L'Occitane'ın belə bir Youth Oil, Divine Youth Oil belə bir məhsulu var, çox gözəldir qızlar. Yəni, dəriniz qurudursa və tonal kreminiz də yağlı dərilər üçün nəzərdə tutulubsa, mütləq bu yağla istifadə edin, mükəmməl olur. Deməli, tonal kremi isə MuseAz-ın sponsoru ilə, təbii ki, son zamanlar əlimdən düşməyən bu sponsorla tətbiq edirəm. Hold me close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll. Üçün Elagil'un Pro Conceal'undan istifadə edirəm. Məndə olan rəngi Creamy Beige rəngidir. Və həmçinin üzümün konturlanması üçün bu məhsuldan istifadə edəcəm. Bunu Kirşam səhifəsindən əldə etmişəm. Göz makiyajı üçün isə bundan istifadə edəcəm. BH Cosmetics-in Sun Paradise, Bronze Paradise belə bir məhsuludur. Göstərim sizə içindəkiləri. Birinci, deməli, bu paletdə olan bronzer rəngindən götürəcəm, yəni bu bronzerdan götürəcəm və gözümün qatlanma yerinə kölgə verəcəm. Gözümün qatlanma yerlərinə kölgə verdim, gördüyünüz kimi. İndi isə gözümün bu olan bu hissəsinə göz qapağıma başqa bir göz kölgəsi
tətbiq edəcəm. Deməli, belə bir fırça götürürük. Ucu tam yastı, gördüyünüz kimi. Və istəyirəm ki, bu rəngi tətbiq edeyim göz qapağımın üstünə. Amma ilk öncə bu fırçanın üstünə sprey sıxacam ki, yaxşı tətbiq edə bilim bu göz kölgəsini. Çünki bu göz kölgələri çox yağlıdır, çox pigmentasiyalıdır qızlar. Və mən bunu həmişə barmağımla tətbiq edirdim. Amma artıq bu spreyi kəşf eləyəndən sonra barmağa vəda elədik, barmağa son dedik. Bu sprey hansı spreydir? Bu sprey Hana Beauty-nin özünü düzəltdiyi bir spreydir. Yəni, Instagramda böyle bir səhifə var, Hana Beauty. Oranın, orada bu spreyi kəşf eləyən qızın adı Gülşəndir. Test üçün bunu mənə göndərmişdi və onu deyə bilərəm ki, çox mükəmməl bir məhsuldur. İndi görəcəksiniz. Qızlar, deməli bu bronzerla bu qırmızı rəngi, yəni qırmızıya oxşayan rəngi qarışdırmaq istəyirəm, biraz bir-birinə qatmaq istəyirəm. Göz makyajım qurtarmayıb, deməli Golden Rose-un belə bir qəhvərəngdə göz qələmi var, mən çox xoşdurum, bu test istifadə edirəm, böyükdür bu, o qədər istifadə edəmişəm ki, azalıb. İndi isə gözümün alt hissəsinə keçid edirik və alt hissəsinə biraz rəng qatırıq. Hold me close till I get up. Həmin göz kölgəsindən yenə götürürəm və gözümün altına. Yəni, qaşlarımı doldurmaq üçün də NYX-in bu məhsulundan istifadə edəcəm. Qaş kölgələrindən, qaş üçün nəzərdə tutulmuş kölgələrdən. Bu, gördüyünüz kimi rənglənmiş qaşdır, bu da rənglənməmiş. Qaş, aradakı fərqi görünəyən. Liner olaraq istifadə eləmək istəyirdim. Əslində, qara linerdən. Sadəcə olaraq fikirləşdim ki, gözümdə daha çox qəhvəyi, qırmızı, kərpic rəngi belə tonlardır. Ona görə qəhvəyi linerdən istifadə eləmək istəyirəm. Bu, Golden Rose-un eyelinerıdır. Mən 2 dənə almışdım, qəhvəyi və mavi rəngdə. Çox qısa çəkəcəm, uzun istəmirəm olsun linerim. Həyəcanlıyam, həyəcanlıyam. Mən uzun gözümün üst qapağına, yəni başlanğıcdan bitənə kimi liner sürtə bilmirəm qızlar. Da sürtə bilirəm, sadəcə sürtmürəm. Niyə? Çünki mən gözlərim aşağı belə əyilir. Yəni mən fikirləyirəm siyahıq. Yəni aşağı əyilən göz formasıdır və mən elə liner çəkəndə lap əyilir. Yəni üst qap göz qapağının üstünə tamamilə liner çəkəndə lap əyilir, aşağı düşür. Ona görə mənə yaraşmır və mən yalnız gözlərimin uclarına liner sürtməyi, yəni sürtürəm yəni. Eyelinerimi sürtdüm və fərqli oldu. Yəni ki, qızlar eyeliner sürtmək çox çətindir. Yəni, biləyəm ki, siz də yəni sürtdəndə 100% sizə də çətinlik olub. Maskara olaraq isə heç artıq əlimdən düşməyəcək bir məhsul görürsünüz siz. Əvvəllər Maybelline Lash Sensational idisə, indi bu L'Oreal Paradise-dır. Çox sevirəm bu maskaranı, çox bəyəndim. Bəncə kipriklərimdən sonra, yəni kipriklərimi görəndən sonra bu maskara haqqında hər hansısa bir başqa bir rəy deməyə ehtiyac yoxdur. Çünki
taxma kipri efekti yaradır. Çok güzel. Üzüm çok büyük görünür hal-hazırda. Çok ışıqlı, büyük, yani belə ay parçası. Necə deyirlər? Ona görə dərhal özümü konturlamam. Demək olar ki, son zamanlar ancaq bu kontur kitindən istifadə edirəm. Qızlar, əlimdən düşmür doğrudan da və mənə gəl ki, tezliklə bitəcəyim. Mənə ən uyğun rəng bu ortadakı bozumtul qəhvəyi rəngdir. Till I get up, time is barely on our side. Altdakı buxağımı da gizlətmək istəyirəm, amma gizlədə bilmirəm. Yəni, mümkün deyil bunu gizlətmək. Bir istəyirəm, kölgə verim, itsin. İtmirəm, amma. Yəni. No, I don't wanna waste what's left. Daha sonra elə bu fırçayla, çünki artıq fırça təmizdir, heç nə yoxdur fırçada. Yəni ki, bu banan rəngindən alıram və göz altlarıma azca sürtürəm ki, konsilerim yerindən tərpənməsin. Bu bananı laf çox istifadə edərdim də, çox gözəl bir məhsuldur göz altlarını sabitləmək üçün. Sadəcə olaraq gözümün altını qurudur, ona görə çox istifadə eləmirəm, yəni tez istifadə eləmirəm. Ənliyimi isə belə bir cici, minnoş bir fırça ilə sürtəcəm üzümə. Ənliyimi axtarım indi sizinlə danışa-danışa, amma haradadır, görmürəm. Ənliyimi gətirməmişəm. Ənliy olaraq Burjanın belə bir ənliyini istifadə edəcəm. Məndə olan nömrəsi 22-dir. Yəqin ki, bu ənliyləri çoxunuz istifadə eləmişsiniz. Mənim də çox uzun zaman ard-arda aldığım bir məhsul olub. Through the wastelands, through the highways, till my shadow turns to sun rays, and I... Hə qızlar, makyajım demək olar ki, bitib. Sadəcə olaraq dodaq boyası və highlighter qalıb. Highlighter olaraq mən istifadə edəcəm Aua Wonder belə bir highlighterdan. Bu highlighteri da Kirşan səhifəsindən əldə etmişəm. İndi üzümdə görəcəksiniz. Highlighteri sürtməmişdən əvvəl üzümə mütləq Hana Beauty-nin spreyindən fırçanın üstünə sıxıram və highlighteri tətbiq edirəm. Görürsünüz də qızlar, bu nədir? Dəhşət. Dəhşət. İndi siz mənə deyin, bu nədir? Nədir bu? Çox Türklər demişkən abartdım, yəni doğrudan da abartdım. Dodaq boyası kimi isə NYX-ın Cosmic Metal seriyasından olan bu metalik rəngdə, amma çəhrayı alt tonlu bir metalik dodaq boyasıdır. Onu istifadə edəcəm. Hold me close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. Dar makyajım bitdi. Mənim makyaj belə tam olaraq 100% idi olsa belə ürəyim getmədi makyajdan ötürü. Amma ki pis alınmadı məncə. Makyaj söhbət eləyə-eləyə makyaj çəkmək, makyaj eləmək çox çətindir qızlar. Yəni ki, bacardığım qədər etməyə çalışdım. Ümid edirəm ki, bəyəndiniz. Bəyəndinizsə nə edirsiniz? Like düyməsini sıxırsınız və kanalıma abunə olursunuz, əgər abunə olmamısınızsa. Əgər abunə olmamısınızsa,
Əgər abunə olmuşsunuzsa və like düyməsində sıxmışsınızsa, mütləq şərhlərdə öz fikirlərinizi bildirin. Çox sağ olun izlədiyiniz üçün, növbəti və maraqlı videolarda görüşənə dək sağ olun.